Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Milli Məclisin bugün keçirilən plenar iclasında birinci oxunuşda müzakirəyə çıxarılan media haqqında yeni qanun layihəsi ilə birinci oxunuşda da qəbul edilib. Yeni qanun layihəsinə əsasən bundan sonra media reyestrinə daxil edilmiş jurnalistlərə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən jurnalist vəsiqəsi veriləcək. Jurnalist vəsiqəsinin forması onun verilməsinə və ya dəyişdirilməsinə görə ödənişin məbləği və həmin vəsaitdən istifadə qaydası müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən müəyyən ediləcək. Jurnalist vəsiqəsinin etibarlıq müddəti 3 il olacaq. Jurnalist vəsiqəsinin etibarlıq müddəti bitdiyi gündən ən geci 3 iş günü müddətində həmin vəsiqəni müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqana təhvil verməklə yenidən jurnalist vəsiqəsinin alınması üçün müraciət etmək hüququna malikdir. Qanunda jurnalist vəsiqəsi verilmiş şəxslərin aşağıdakı imtiyazları da müəyyənləşib. Jurnalist fəaliyyətinin həyata keçirilməsi ilə bağlı dövlət və bələdiyyə mülkiyyətində olan muzeylərə, qalereyalara, habelə mədəni ictimai tədbirlərin həyata keçirildiyi obyektlərə ödənişsiz daxil olmaq, dövlət orqanları, müəssisə və təşkilatlar, qeyri hökumət təşkilatları tərəfindən akkreditasiya olunmaq, əhəmiyyətli tədbirlərə dair kütləvi informasiyanın axtarılması, əldə olunması, ötürülməsi, istehsalı və yayımı məqsədilə həmin tədbirlərin keçirildiyi məkanlara bu qanunun 72-ci maddəsinə uyğun olaraq akkreditasiya olunduğu halda daxil olmaq. Bu qanunun 76.1.2-76.1.5-ci maddələrində nəzərdə tutulmuş güzəşt və imtiyazlardan yararlanmaq. Bundan əlavə çap mediası və onlayn media subyektlərinin təsis edilməsi ilə bağlı qayda müəyyənləşib. Layihə əsasən çap mediası və onlayn media subyektinin təsis edilməsi üçün dövlət orqanlarından icazə tələb olunmur. Çap mediası və onlayn media subyekti kimi fəaliyyət göstərmək üçün hüquqi və ya fiziki şəxs müvafiq olaraq çap mediası məhsulunun istehsalından və materialın yayılmasından 7 gün əvvəl müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqana rəsmi müraciət etməlidir. Dini məzmunlu çap mediası və onlayn media subyektinin təsis edilməsi ilə bağlı müraciətə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın rəyi əlavə olunur. Çap mediası və onlayn media subyektlərinin adında Azərbaycan Respublikası dövlət orqanının, beynəlxalq təşkilatların, qeyri-hökumət təşkilatlarının yerli özünə idarə etmə orqanlarının adlarından, habelə Azərbaycanın görkəmli şəxslərinin adlarından istifadəyə yol verilmir. Yeni qanunda eyni zamanda media subyektinin digər media subyektinin informasiyasından necə istifadə edəcəyi də məlum olub. Belə ki, qeyd edilir ki, media subyekti digər media subyektinin informasiyasını və proqramlarını istinad etməklə abunəlik və ya müqavilə əsasında istifadə edə bilər. Bundan əlavə, abunəlik və ya müqavilə olmadıqda media subyekti digər media subyektinin hər bir informasiyasının yalnız 3-də 1-dən çox olmayan hissəsini istinad etməklə istifadə edə bilər. Lakin bu hallar dövlət orqanları tərəfindən yayılan rəsmi məlumatlara və informasiya agentliklərinin informasiyasından istifadə hallarına şamil edilmir. Qanunda eyni zamanda xarici media nümayəndələrinin Azərbaycan ərazisində fəaliyyət göstərməsi qaydası da açıqlanıb. Layihə əsasən, Azərbaycanda akkreditasiya olunmuş xarici jurnalistlərin və digər xarici media nümayəndələrinin hüquqi statusu və peşə fəaliyyəti Azərbaycan Respublikasının normativ hüquqi aktları və tərəfdar çıxdığı beynəlxalq müqavilələrlə tənzimlənir. Azərbaycanda xarici media subyektlərinin filial və nümayəndəlikləri Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrdə nəzərdə tutulmuş hallarda
açılır. Xarici jurnalistlərin Azərbaycanda akreditasiyası müvafiq icra hakimiyyəti orqanı müəyyən etdiyi orqan tərəfindən həyata keçirilir. Media reyestrinə daxil edilmiş jurnalistlərin peşə fəaliyyətinin həyata keçirilməsinə dair dövlətlər tərəfindən xüsusi məhdudiyyətlər qoyulduqda, həmin məhdudiyyətlər tətbiq etmiş dövlətin jurnalistlərinə Azərbaycanda da eyni məhdudiyyətlər qoyula bilər. Bu arada qəbul olunmuş yeni qanun layihəsinə etiraz olaraq bugün bir qrup jurnalist Milli Məclisin qarşısında etiraz aksiyası keçiriblər. Bu səviyyədə Milli Məclisdə qanun qəbul edilməsinə mən yox deyirəm və tələb edirəm ki, müstəqil Azərbaycan Respublikasının vətəndaşı olaraq, jurnalist olaraq xahiş və tələb edirəm. Milli Məclis bu qanunu qəbul etməsin. Bu qanunda irəli sürülən müddəalar yerində deyil, mən həmin müddəalara etiraz edirəm. Parlamentin bugün keçirilən plenar iclasında media haqda qanun layihəsinin birinci oxunuşunun müzakirəsi zamanı deputat İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruç jurnalistlərin ictimai nəqliyyatdan pulsuz istifadə etməsini təklif edib. O deyib ki, hökumət jurnalistlər üçün ictimai nəqliyyatdan pulsuz istifadəni, sosial ipoteka və vergi güzəşlərinə dair təklifləri də qəbul etsin. Deputatın fikrincə bunun üçün 1 milyona çatmayan büdcə tələb olunur. Deputat Fazil Mustafa Milli Məclisin bugün keçirilən plenar iclasında qızıl əf elan edilməli olduğunu deyib. Deputat bildirib ki, Azərbaycanın vətən müharibəsində qazandığı qələbədən sonra əf elan olunmayıb. Stat, hesab edirəm ki, Azərbaycanda bu qələbə münasibətilə əf olunmalıdır. Statın sonu. Xatırladaq ki, Zəfər günü münasibəti ilə Azərbaycanda amnistiya aktı imzalanmışdı. İndiyənədək bu aktdan mindən çox məhbus yararlanıb. Bugün Brüsseldə Avropa Şurasının vasitəçiliyi ilə Prezident İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanın görüşü keçiriləcək. Avropa Şurasının saytının verdiyi məlumata görə, əvvəlcə Avropa Şurasının sədri Charles Michel Paşinyan və Əliyevlə ayrı-ayrılıqda görüşəcəklər, daha sonra isə üç tərəfli görüş keçiriləcək. Görüşün mövzusu isə regionda müharibə sonrası vəziyyət və 2-ci Qarabağ müharibəsinin nəticələrinin nizamlanması olacaq. Türkiyə Ermənistanla charter reysləri açacaq. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Türkiyə Böyük Millət Məclisində Ermənistanla normallaşma prosesi barədə danışarkən deyib. O deyib ki, İstanbul-İravan arasında charter uçuşlarını başladacaq. Çavuşoğlu bildirib ki, charter reysləri Azərbaycanla aparılan məsləhətləşmələr və razılıq əsasında açılacaq. Nazir bildirib ki, Can Azərbaycanla birgə Qafqazda daimi sülhün bərpası üçün sıx diplomatik əlaqələr içərisindəyik. O, hər adımda Azərbaycanla birlikdə hərəkət edəcəklərini bildirib. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi yanvarın 15-dən Qarabağa müntəzəm avtobus reyslərinin açılmasını planlaşdırır. Qurumdan reporta verilən məlumata görə söhbət Bakı şəhərindən Füzuli rayonunun Əhmədbəyli kəndindən və Füzuli Beynəlxalq Havalimanından Şuşa şəhərinə eləcədə Bakıdan Ağdam şəhərinə marşrut xətlərinin yaradılmasından gedir. Bu məqsədlə daşıyıcıların seçilməsi üçün açıq müsabiqə elan edilib. Müsabiqə də iştirak haqqı 50 manatdır. İddiaçılar dekabrın 27-sinə qədər ərizə ilə quruma müraciət etməli, yanvarın 6-sına qədərsə əsas sənədləri, o cümlədən balanslarında olan nəqliyyat vasitələri barədə məlumatları təqdim etməlidirlər. Daşıyıcılar seçilərkən rahat, ekoloji cəhətdən təmiz avtobuslara üstünlük veriləcək. İlkin mərhələdə Qarabağa reyslər həftədə 2 dəfə olacaq. Əgər daşımalar rentabil olarsa, reyslərin sayı artırıla da bilər. Son günlər Milli Məclis və Dövlət Gömrük Komitəsi arasında soyuq yillər əsir. Buna səbəb isə Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyevin verdiyi sonuncu müsahibəsi olub. Hansı ki, bu müsahibəsində o, bəzi deputatların qanunsuz fəaliyyətlə məşğul olduğunu demişdi. Onun bu müsahibəsindən narahat olan Milli Məclisin bəzi üzvləri müsahibədə bəzi anlaşılmazlıqlar olduğunu və Səfər Mehdiyevin çıxışının təhrif olunduğunu bildiriblər və deyib ki, bu məsələyə aydınlıq gətirilməlidir. Elə Milli Məclisin sədri Sahiba Qafarova da Səfər Mehdiyevin müsahibəsinə münasibət bildirərək deyib ki, Səfər Mehdiyev dünən ona zəng edibmiş və o fikirlərinin təhrif olunduğunu, əslində isə deputatları yox, məmurları nəzərdə tutduğunu deyibmiş. Sahiba Qafarovanın bu fikirlərinə cavab isə özünü yubatmadı.
Səfər Mehdiyevdən müsahibə alan jurnalist Eynullah Fətullayev isə bildirib ki, inanmıram ki, Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev Milli Məclisin spikeri Sahibə Qafarovaya mənə verdiyi müsahibə zamanı bəzi deputatların qanunsuz biznes fəaliyyətlə məşğul olduğu barədə tənqidi fikirlər işlətmədiyini desin. Fətullayev bildirib ki, müsahibə zamanı o, Səfər Mehdiyevin razılığı ilə müsahibənin audioyazısını aparıb. Eynullah Fətullayev deyib ki, əgər Milli Məclisin sədrinə maraqlıdırsa, o, Səfər Mehdiyevlə söhbətinin audioyazısını ona təqdim etməyə hazırdır. Və sonda dekabrın 15-nə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buzlu olacaq. Arabir tutulacaq, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə bəzi yerlərdə çiskinli olacaq ihtimalı var. Mülayim cənub qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 6-8, gündüz 10-13 dərəcə isti. Bakıda gecə 6-8, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında da əsasən yağmursuz hava gözlənilir, lakin gecə bəzi yerlərdə yağış yağacaq ehtimalı var. Səhər saatlarında duman olacaq, şərq küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 3-7, gündüz 9-14 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.